بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن اتبع بسنته إلى يوم الدين. أما بعد، اللهın izniylə 1440-cı il Şaban ayının 12-sinə keçən gecə, aprel ayının 21-i 2019-cu il Peyğəmbər sallallahu əleyhi və səlləmin şəhərindən, Peyğəmbər sallallahu əleyhi və səlləmin məscidindən mübaşir olaraq şeyximiz Şeyx Abdurrahman ibn Abdüllətif Rüşeydən Hafizəhullah ilə Şeyx Muhammed Salih Hüseyni rahmehullahın Usulun fi siyam və təravih və zəkat, yəni oruc, təravih və zəkat, zəkat barədə təhsillər adlı kiçik risaləsindən dərsə başlayacaq. Düzdür, elanda elan verilib ki, dərs Şeyx Sabitin kitab sünnəsindən olacaq. Lakin Şeyx onun uzun olduğu üçün, geniş olduğu üçün, tam keçib qutarmaq üçün çox vaxt apardığına görə Şeyx onu məsləhət bilmədi, bu kitabı məsləhət gördü. Qısa və mövzuları əhatə etdiyinə görə dərsə başlanmışdan öncə Şeyximiz barədə bir az tanışlıq vermək istəyirəm ki, Şeyximiz Şeyx Abdurrahman ibn Abdüllətif Rüşeydən Hafizəhullah 1416-cı ildən təxminən 24 ildir ki, İslam Universitetində hədis fakültəsində dərs deyir, bizim bir çox məlumə tələbələrinin müəllimi olub və özü də hal-hazırda həm universitetdə, həm Məscid Nəbidə dərs deyir, müəllimdir və şeyximizin şeyxlərindən də bəzilərini zikr edək ki, onlardan biri də Şeyx Muhammed Salih Hüseyni rahimullahdır və sonra Şeyx Əlləmə Muhammed Əmən Cəmi rahimullahdır. Bir də Şeyx Abdülmüsin bin Abbad Həfizəhullahdır. Hal-hazırda da şeyximiz Şeyx Abdülmüsin Abbadın qarilərindəndir və Allah subhanahu ta'ala'dan istəyirik ki, şeyxin ömrünə bərəkət versin və bizi və İslam ümmətini onun elmindən faydalanmağa nəsib etsin. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Salatu vesselamu ala abdillahi ve rasulih. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Fi hadha ad-dars al-awwal سنتحدث إن شاء الله عن حكم صيام رمضان. Birinci dərsimizdə Allahın izni ilə birinci fəsildə Ramazan orucunun hökm barəsində danışacağıq. صيام رمضان فريضة ثابتة بالقرآن والسنة وإجماع المسلمين. Ramazan orucu fərzdir. Allahın kitabı, Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsi və müsəlmanların icması ilə fərzliyi sabit olmuşdur. Amma al-Qur'an fa Allahu jalla və ala yəqul: "Ya eyyuhallazina amanu kutiba aleykumus-siyamu kama kutiba alal-lazina min qablikum la'allakum tattaqun." Qurandan dəlilə gəldikdə isə Allah subhanahu və taala buyurur ki: "Ey iman gətirənlər, oruc tutmaq sizdən əvvəlki ümmətlərə vacib edildiyi kimi sizə də vacib edildi ki, təqvalı olasınız." فهذه الآية تدل على أن صيام رمضان أمر فرض لازم قد كتبه الله علينا وعلى الأمم السابقة. Bu ayə ona dəlalət edir ki, Ramazan orucu fərzdir, vacibdir. Allah Taala bizə və bizdən əvvəlki ümmətlərə vacib etmişdir Ramazan orucu. والدليل من السنة قول النبي صلى الله عليه وسلم بني الإسلام على خمس شهادة أن لا إله إلا الله وأن محمد رسول الله وإقام الصلاة وإيتاء الزكاة وحج البيت وصوم رمضان. Sünnədən dəlilə gəldikdə isə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İslam 5 şeyin üzərində qurulub: Lə iləhə illallah, Muhammedən Rasulullah şəhadətinin, namaz qılmağın, zəkat verməyin, Kəbəni həcc etməyin və bir də Ramazan orucunu tutmağın. Və kəzəlikə l-icma, fəqəd əcmə əl-müslimun alə fəridəti savmi Ramazan və ənəhu fərdun və rüknun min ərkəni İslam.
Eləcə də icma. Müsəlmanlar icma ediblər ki, Ramazan orucunu tutmaq vacibdir, fərzdir və o İslamın rükunlarından bir rükundur. İdən savmu Ramazan fərdun lazimun alə kulli muslimin muslimə və la yəcuzu li əhədin ən yətruka siyam. Deməli, bu halda Ramazan orucu hər müsəlman kişi və qadına fərzdir, vacibdir və onlara orucu tərk etmək caiz deyildir. Ramazan orucunu tərk etmək, tutmamaq caiz deyildir. Fəmən ənkara fəridata sol və qal lə yücəd siyam Ramazan fil İsləm və ənə siyam Ramazan hədə müstəhəb, ləysə bi vacib. Mən ənkara fərdiyyətə siyam və o mürtəddün kafir. Kim Ramazan orucunun fərzliyini inkar edərsə və deyərsə ki, Ramazan orucu fərz deyil, sünnədir, tutsam da olar, tutmasam da olar, vacib deyil, artıq o mürtəd və kafir olar, yəni İslam dinindən çıxar. Bəədə dəlikə nübəyyinu mətə xuridə siyam. Bundan sonra orucun nə vaxt fərz olunur? Fərz edildiyini bəyan edəcək inşallah. Əs-siyam ləm yəkun məfrudan fi əvvəl İslam. Oruc İslamın əvvəllərində vacib deyildi. Ramazan orucu İslamın əvvəllərində vacib deyildi. İnnəmə furidə siyam Ramazan fi's-sənəti s-səniyə bə'dəmə həcərə Rasulullah sallallahu aleyhi ve sellem min Məkkətə iləl-Mədinə. Ramazan orucu yalnız Hicrətin ikinci ilində Peyğəmbər sallallahu aleyhi ve sellem Məkkədən Mədinəyə hicrət etdikdən sonra fərz olunub. El-məsələtül-uxra ləti tətəalləqu bi hükmə-siyam mə hiyə şurutu vücub-siyam əv yəcib-siyamu alə mən? İkinci məsələ hansı ki, orucla əlaqədərdir. Yəni, orucun vacib olan şərtləri hansıdır? Yəni, oruc kimə vacibdir? Şurutu vücub-siyami hiyə thələtətun. Orucun vacib olma şərtləri üçdür. El-İslam İslam müsəlman olmalıdır. Buluğ həddi buluğa çatmalıdır. Aql aqil olmalıdır. Yəni məcnun olmalı deyil. Ha. Fəmən kənə müsəlman bəliğən aqilən fəyəcəbu əleyhi siyam. Kim müsəlman həddi buluğa çatarsa və aqil olarsa ona oruc vacibdir. Oruç tutmaq vacibdir. Bi məna Kullu mən kənə müttəsib bəhədi sifət zəkər əv əntə fəyəcibu əleyhi ən yəsum. O mənada ki, hər hansı bir şəxs, istəyir qadın olsun, istəyir kişi olsun, bu vəsflərlə vəsflənərsə, ona oruç tutmaq vacibdir. Nufassil hədi şürud. Bu şərtlərə şərh edək. İdən, əs-savmu lə yəcib əl kafir. Deməli, oruç kafirə vacib deyil. وَلَوْ صَامَ الْكَافِرُ الصِّيَامُ لَا يَقْبَلْ مِنْهِ Hətta kafir oruç tutsa belə, oruç ondan qəbul olunmaz. اَوَّلْ يُسْلِمْ ثُمْ بَعْذَلِكَ نَقُلُوا يَجْبْ عَلَيْكَ الصِّيَامُ Birinci, İslamı qəbul edir, müsəlman olur. Ondan sonra deyirik ki, sənə oruç tutmaq vacibdir. İdən, الَّذِي يَتْرُكُ الصَّلَةِ وَلَا يُصَلِّمْ ثم يقول اذا جاء رمضان انا اريد اصوم نقول اولا صلي حافظ على الصلاه ثم بعدك صم تصوم بلا صلاه ما ينفعك deməli o şəxs ki namaz qılmır Ramazan gəlir deyir oruç tuturam ona deyirik ki birinci namaz qıl ondan sonra orucu tut necə namaz qılmamış oruç tutursa الشرط الثاني البلوغ ikinci şərt həddi buluğa çatmaqdır. İdən la yəcib siyam ala sagir allazi lam yabluğ. Deməli həddi buluğa çatmamış balacaya, uşağa oruç tutmaq vacib deyil. Hökmü vacib deyil. Fəs-sagiru la yəcib alayhi siyam walakin yu'maru bihi tadriban وتمرينا له حتى اذا بلغ يستطيع يصوم
uşağa oruç tutmaq vacib deyil. Lakin öyrəşməyindən ötürü ona oruç tutmaq əmr olunur ki, hətta böyüdükdən sonra oruç tutmaq ona asan da olsun, öyrəşsin onca. Və huna yəti sual. Keyfə əv bimədə yəxsulul buluğ? Burada sual ortaya çıxar. İnsan həddü buluğa necə və nə ilə çatır? Hardan bilirik ki, insan bu uşaq həddü buluğa çatıb artıq? Əlamətül buluğ lizzəkəri 3 علامات بواحدة منها يحصل البلوغ والأنثى تزيد رابعا فتصير لها 4 علامات Oğlan uşağının həddi buluğa çatmaq əlaməti 3-dir. O 3-dən hər hansı biri onda hasil olarsa artıq həddi buluğa çatmışdır. Qız uşağına isə bir əlamət daha artırır, olur 4 əlamət. O 4 əlamətdən hər hansı birində qız uşağında hasil olarsa həddi buluğa çatmış sayılır. İxvani أخواتي هذه العلامات لابد نعلمها أبناءنا بناتنا كثير من أبناءنا بناتنا لا يعرفون علامات البلوغ أي mənim qardaşlarım və bacılarım bu əlamətləri mütləq öz oğullarımıza və qızlarımıza öyrətməliyik bizim çox oğlanlarımız və qızlarımızın çoxu bu əlamətləri bilmirlər قلنا الذكر الصبي يعرف علامة بلوغه بأحد علامات ثلاثة. Dedik ki, oğlan uşağının həddi buluğa çatması 3 əlamətdən biri ilə bilinir. العلامة الأولى إذا أتم 15 سنة. Birinci əlamət odur ki, 15 yaşını tamamlasın, 15 yaşına çatsın. أتم ليس بدأ أتم. Tamamladı, 15 yaşı tam oldu, tamam oldu. خلاص يصبح قد بلغ. Yəcib əleyhə siyam. Artıq həddi buluğa çatmışdır və ona oruç tutmaq vacibdir. Unza kədalik. Qız uşağı da belə 15 yaşına çatdıqda, yəni tamamladıqda həddi buluğa çatır və oruç tutmaq vacibdir. Əlamət səniyə nəbətül ənə. İkinci əlaməti isə övrət yerlərində tükün çıxmasıdır. Ələnətü هي الشعر الخشن الذي ينبت حول القبول عانت o şeyə deyilir ki insanın övrət yerində bitən sərt tükə deyilir. فإذا نبت وبرز الشعر الخشن حول قبل الذكر او الانثى يعتبر قد بلغ يجب عليهم الصيام. Əgər oğlan və yaxud qız uşağının övrət yerində tük bitərsə artıq həddi buluğa çatmışdır və ona oruç tutmaq vacibdir. Əlamət-səlisə nuzulul məniyyi. Üçüncü əlamət məninin nazil olmasıdır, məninin çıxmasıdır. Fəizə nəzələl məniyyü minəl-zəkəri əv minəl-unzə bihtiləm rəəv fil-mənəm və xərəcə minhum əl-məni və hum naimun həzi əlamətül-buluğ. Əgər qız və yaxud oğlan uşağından yuxuda yatdığı yerdə şəhvətlə məni çıxarsa, bu artıq həddi buluğa çatmağın əlamətidir və onlar həddi buluğa çatmışlar, deməli onlara oruç tutmaq vacibdir. Hədihi səlasu əlamət yeştərik fiyə. Bu üç əlamətin üçündə də ikisi oğlan və qız uşağı müştərəkdirlər. Məynəl zəkəri və unzə. Həm oğlana aiddir, həm qız uşağına aiddir. تزيد الانثى علامه رابعه قız uşağına isə 4-cü əlamət əlavə olunur və hiyə nuzulu al-hayd husulu al-hayd və o da heyz qanının gəlməsidir. İzən nahnu naqul anna min şurutı vücubi s-savm al-buluğ fəmətə mə bələğə s-sabi bi-ihdə hədi al-əlamət al-thəlath əv bələğət al-bint bi-ihdə hədi al-əlamət al-ərbə yəkunu s-savm vacibən əleyhə. O zaman biz dedik ki, yəni orucun vacib olma şərtlərindən biri həddi buluğa çatmaqdır. Hər hansı vaxt oğlan uşağı və yaxud oğlan uşağı bu üç əlamətlərindən biri onda hasil olarsa, ona oruc vacib olur. Və qız uşağında bu dörd əlamətlərdən biri hasil olarsa, baş verərsə, ona da oruc tutmaq vacib olur. Şərtü səlis min şurutu vücubi savm əl-aql. Orucun vacib olma şərtlərindən üçüncü şərt aqil olmaqdır, ağlın olmasıdır. Fəmən kənə faqidəl aql, məcnun.
فهذا لا يجب عليه الصوم. Kimin ağlı itərsə, dəli olarsa, bunun üzərinə Ramazan orucunu tutmaq vacib deyil. وكذلك الكبير في السن اذا كبر الانسان واصبح يهذي وقد اصابه الخرف لا يعقل لكبر سنه هذا لا يجب عليه الصيام. Eləcə də böyüklüyün yaşın düşkün yaşına çatan qoca kişi, hansı ki nə danışdığını bilmir, ağlı nə isə dərk eləmir, ağlı çaşıb, uşaq ağlına dönüb, ona da oruç tutmaq vacib deyil. هذه مسألة لابد يتنبه لها المسلمون وهي bu məsələyə mütləq müsəlmanlar fikir verməlidirlər. O da عندنا مثلا رجل في البيت جدي أمي كبيرة في السن. بزدا إبدا مثلا بابام var, nənəm var, anamız olur, hansı ki yaşda böyükdürlər. يسألون يقولون هل عليه كفارة؟ هو لا يستطيع الصوم. هل عليه كفارة؟ هل عليه قضاء؟ Soruşurlar ki bu qocalar oruç tuta bilmirlər. Onlara kəffarə var mı? Onlar oruclarını qəza eləməlidirlərmi? نقول إذا كان هذا الأب أو هذه الأم معها عقل. Deyirik ki əgər bu ata bu və yaxud bu ana onun ağlı varsa, yəni aqildirsə, ağlı hələ başından çıxmayıbsa, tumayiz ta'rifu abna'aha, ta'rifu layl nahar, tumayiz seçə bilirsə, uşaqlarını tanıyırsa, gecə gündüz bilirsə, fəhadi yecibu alayha siyam in kanat mustati'a qadira. Onların üzərinə oruc vacib olur o zaman ki, əgər bacararlarsa oruc tutmağı. فإن قال لا هي لا تميز ما تعرف ərdəsələr ki yox onlar seçə bilmirlər bilmir hər şeyi unudublar yaddan çıxıb uşaqları qarışdırırlar هذا دليل ان عقلها غير موجود bu onun dəlilidir ki ağlı yoxdur ağlı çıxıb هذه لا شيء عليها لا صيام لا كفاره لا اطعام bunların üzərinə heç bir şey yoxdur nə oruc var nə kəffara var nə də ki başqasına yedizdirmək var hayır الحالة الثانية لو كانت تميز تعرف أبنائها تعرف لينها لكن كبيرة في السن لا تستطيع تجوع بسرعة. İkinci hal odur ki, yəni seçə bilirlər, ağılları yerindədir. Lakin qocadılar, bazara bilmirlər, aclığa səbir eləyə bilmirlər. فهذه تفطر ولكن عليها إطعام عن كل يوم مسكين. Bunların hökmü odur ki, orucularını pozurlar, lakin hər günün əvəzində bir miskini yedirdirlər. İzən, lərcu annana qad fərraqna beynə kəbir sin. Mətə yəcib əli siyam, mətə lə yəcib əli siyam, mətə yəcib əli kəffara. Deməli, biz artıq böyük yaşlıların arasında fərq qoyduq. Nə vaxt ona orucu vacib olur, nə vaxt orucu vacib olur. Şeyh deyir ki,